Azərbaycan SSR Komünist Partiyasının birinci katibi olmuş Əbdürrahman Vəzirov 91 yaşında Moskvada vəfat edib. Əbdürrahman Vəzirov 1988-ci ilin may ayının 21-dən 1990-cı ilin yanvar ayının 20-sinədək Azərbaycan SSR Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi olub. O, Sovet qoşunlarının 1990-cı il yanvar ayının 20-sində Azərbaycana daxil olmasının və yüzlərlə günahsız insanın qanının axıdılmasının qarşısını ala bilməmişdir. Əbdürrahman Vəzirov Rus qoşunlarının gəlməsindən 2 gün öncə 18 yanvarda istifa verərək Moskvaya qaçmışdır.